Dost İnklüziv İnkişaf və Yaracılıq Mərkəzinin səhnəsində Meşədə Əhvalat 2 hissəli nağıl tamaşası nümayiş olunub. Səhnədə rollarının öhdəsindən məharətlə gələn istedadlı gənclər fiziki məhdudiyyətin əngəl olmadığını bir daha sübut ediblər. Mövzunun davamı Sevinç Hidayətin sürətində. Meşədə Əli Səmədlinin Meşədə Əhvalat tamaşasında tülkü obrazını canlandırırdım. Bizim için çok hoş oldu. Burada bütün uşaqların adına danışa bilərəm. Çünkü o hisler, o təəssüratlar həqiqətən çok güzel idi. Biz bu uşaqlarla işledik. Çok yaxşı təəssürat yarandı bizdə. Belə layihələrin daha çok tez-tez olmasını diləyirik. Ay, bu meşənin hakimi. O istəsə bizi bir sahibə məhvəliyək. Öz xain və fırıldaqçı əməllərinə görə qaldıqları meşədən qovulan yurtsuz yuvasız çaqqal və tülkü ayının meşəsinə gəlirlər. Onların yeganə ümid yeri bura olduğundan kələk quraraq meşəni ələ keçirməyə çalışırlar. Lakin hiyləgər heyvanların planı baş tutmur. Hər zaman olduğu kimi xeyir şərə qalib gəlir. Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində təqdimatı keçirilən Meşədə Əhvalat 2 hissəli nağıl tamaşası bəşəri ideyası maraqlı quruluşu ilə yadda qaldı. Bu bizim deməli əslində yenə deyirəm böyüklərə ötürdüyümüz mesajdır. Burada bizim mənfur qonşularımızın bizə qarşı olan ərazi iddiaları və Azərbaycanın qonaqpərvərliyindən istifadə eləyərək onların bizim tarixi ərazimizdir demələri tapılan hər hansı bir kəllə sümüyündən istifadə eləyərək onu yalançı sübut kimi göstərmələri də bu tamaşada özünü göstərib. Tamaşa Azərbaycan uşaq ədəbiyyatının görkəmli yazıcısı Əli Səmədlinin Meşə Çaqqalsız Olmaz piyesinin motivləri əsasında hazırlanıb. Səhsəl Xidmətlər Agentliyi və Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin birgə ərsəyə gətirdiyi səhnə əsərinin nümayiş etdirilməsində əsas məqsəd çətin həyat şəraiti ilə qarşılaşan uşaqların sosial reabilitasiyasıdır. Cənab Prezidentin müvafiq tapşırıqlarına uyğun olaraq sosial həssas qruplara yönəlik müxtəlif yönlü sosial dəstək tədbirləri həyata keçirilir. Bizim bugün iştirak elədiyimiz tədbir də bu tədbirlər sırasındadır. Tamaşada həssas əhali qruplarından olan şəxslər üçün sığınacaq və sosial reabilitasiya müəssisəsinin azyaşlı sakinləri və Mədəniyyət və İncəsənət Universitetinin Teatr Sənəti Fakültəsinin tələbələri çıxış edirdi. Biz çox şadıq ki, universitetimizin tələbələri xüsusi uşaqlarla birlikdə belə bir tədbir tamaşa hazırlayıblar. Bildiyimə görə uzun müddətdir ki, onlar hazırlaşırlar, çox həyəcanlıdırlar. Meşədə Əhvalat tamaşasının rəsmi hissəsində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Hidayət Abdullayev çıxış edərək, fiziki məhdudiyyətli uşaqların sosial tipli layihələrdə iştirakının onların cəmiyyətə inteqrasiyası üçün vacib olduğunu vurguladı. Bildirildi ki, bu cür tədbirlərin davamlı şəkildə keçirilməsi nəzərdə tutulur. Təqdimatın sonunda isə Meşədə Əhvalat tamaşasının yaradıcı heyətinə Nazirlik tərəfindən təşəkkürnamələr təqdim olundu. Sevinç Hidayət, Emin Qəhrəmanzadə, Zeynəb Hüseynova, Mədəniyyət Xəbərləri.